həkim Paul Raskin tələbələrinə qocalığın psixoloji təsirlərinə dair mühazirəsini belə başlamışdı. Xəstə nə danışır, nə də deyilənləri başa düşür. Bəzən saatlarla anlaşılmaz sözlər söylüyür. Onun üçün zaman, məkan və ya şəxs anlayışı yoxdur. Yalnız adı ilə çağıranda reaksiya verir. Onu həmişə kimsə yedirir, yuyundurur, geyindirir. Dişləri yoxdur. Yeməklərini əzib verməkdən başqa çarə qalmır. Ağzından su axdığı üçün köynəyi həmişə ləkə içində olur. Yeriyə bilmir. Nə vaxt yatır, nə vaxt duracağı məlum deyil. Bəzən gecə yarısı oyanıb qışqırır və heç kim yatmağa qoymur. Bəzən sakit, bəzən də əsəbi olur. Kimsə gəlib onu yatızdırmayana qədər qışqırıb ağlayır. Bu misaldan sonra Raskin tələbələrindən bu xəstəyə baxmaq istəyib istəmədiklərini soruşur. Təbii ki, tələbələr bunu edə bilməyəcəklərini deyirlər. Bəs biz Raskinin tələbələri yerində olsaydıq, bu suala nə cavab verərdik? Raskin isə hər gün bu işi böyük bir zövqlə gördüyünü və gələcəkdə onların da bu işi görəcəklərini deyəndə tələbələr təəccüblənirlər. Daha sonra Raskin tələbələrinə xəstənin foto şəklini göstərdi. Şəkildəki həkimin 6 aylıq qızı idi. Dostlar, hekayədən də məlum olduğu kimi bugün sizlərlə görüşəcəyim kitab daha öncəkilərdən tamamilə fərqlidir. Kitabın mövzusu uşaqdır və kitabımız Sağlam Gələcək adlanır. Bu kitab daha çox gənc ailələri, valideynləri və valideyn namizədlərini maraqlandıran bir kitabdır. Kitab 6 bölmədən ibarətdir. Mən kitab haqqında ətraflı məlumat verəcəm və daha sonra da kitabdan 1-2 hissəni sizlərlə bölüşəcəm. Bu kitabın əhəmiyyəti ondan ibarətdir ki, Rus, Türk, İngiliz dillərində bu mövzuda kitablar çox olsa da, Azərbaycan dilində bu səhvdə kitab demək olar ki, yoxdur. İnternetdə olan məlumatlar isə adətən gənc valideynləri çaşdırır. Çünki eyni mövzuya müxtəlif yanaşmalar olur. Bu da valideynləri tərəddüdə salır. Məsələn, burada ilk bölmə var, hamiləlik və doğuş. Yəni, hamiləlik dönəmində həm ata, həm ana, hər iki tərəf yetərincə stresli, həyəcanlı olurlar və bunun üzərində də məlumatsızlıq əlavə olunanda onların stresi bir qatda çoxalmış olur. Bu baxımdan bu hamiləlik və doğuş bölümündə olan hamilə qadının qidalanması, həyat rejimi, hansı qidaları yeməli, hansı qidaları yeməməli, nələrə diqqət eləməli kimi bir çox məlumatlar var. Kitabın digər üstünlüyü ondan ibarət ki, kitab sadəcə olaraq mətndən ibarət deyil. Kitabın içində şəkillər var, diaqramlar var və eyni zamanda da cədvəllər var. Və bu cədvəllərin içində də hansı qidalarda diqqət olunmalıdır, hansı qidalarda hansı minerallar var, hansı qidalarda hansı vitaminlər var və s. kimi cədvəllər var. İkinci bölmə uşaqların yaş qrupları və onların özəllikləri adlanır. Bu bölümdə isə hansı ailədə olan uşaq hansı reaksiyaları verməlidir. Bunlar öz əksini tapıb. Üçüncü bölmədə isə qidalanma vurğulanır və burada valideynlərin uşaqları qidalandırarkən, körpəni qidalandırarkən nəyə diqqət eləməsi qeyd olunur və ana südünün önəmi vurğulanır. İlk 6 ayda uşağı ana südü ilə qidalandırmağın necə böyük bir əhəmiyyəti olduğunu müəllif qeyd edir. Və eyni zamanda da burada, həmin bu bölmədə cədvəllər var. O cədvəllərdə hansı qidaların, hansı vitaminlərlə, hansı minerallarla zəngin olduğu öz əksini tapıb. Dördüncü bölmə uşaqlara qulluq və onlarla düzgün davranış adlanır. Mən kitabdan fasilə verib 1-2 hissəni sizinlə bölüşmək istəyirəm. Bu, tərbiyə ilə bağlı olan bir bölümdür. Bu dövrdə tərbiyə məqamları ön plana keçir. Ana tərbiyəçi kimi ilk imtihanını verir. Uşaq isə sanki bunu hiss edir. O, ananın yoxlarının nə qədər qəti olduğunu sezmək istəyir.
uşaq valideynlərinin zəif yerlərini tutmağa çalışır. Məsələn, o bilir ki, konfeti əldə etmək üçün nənənin qarşısında 5, babanın qarşısında 10, ananın qarşısında 15 dəqiqə ağlamaq lazımdır. Atanın qarşısında isə ağlamaq mənasızdır. Ona görə də uşağa icazə olmayan nə isə istəyirsə, əsaslı şəkildə yox deməyi bacarmalısınız. Daha bir, burada məsələn, bayaq qidalanmadan danışdıq. Süd əmizdirən ananın təxmini qidalanma rejimi. Bu da müəllif süd verən ananın qidalanma rejimini saatlara uyğun və hansı qidaları yeməlidir, onu da vurğulayıb. Bir hissədə sizlərə bölüşüm. Bu, uşağın hər hansısa bir xata elədiyi zaman, hər hansısa bir səhv elədiyi zaman uşağın cəzalandırılmasına münasibət bildirir həkim. Uşaqlara qulluq və onlarla düzgün davranış adlı 4-cü bölmədə şəxsiyyətin formalaşması adlı bir hissə var. Həmin hissədə tərbiyənin önəmi vurğulanır. Bu hissədə müəllif cəzalandırmaya münasibət bildirir. Vaxtilə belə hesab edirdilər və xüsusi olaraq təkid edirdilər ki, düzgün tərbiyə üçün fiziki cəza labüddür. Güya döyülməyən uşaqdan yaxşı adam çıxmaz. Bu fikir tamamilə yanlışdır. Uşağı qətiyyən döymək olmaz. Uşağı cəzalandırmaq olar, lakin döymək valideynlərin zəifliyidir. Uşağınıza heç vaxt əl qaldırmayın, döyməyin. Ona pis olduğunu da heç vaxt deməyin. Belə rəftar onu daha da hirsləndirir. Uşaq tərs olur, beləliklə döymək ona heç bir müsbət təsir göstərmir. Lakin tərbiyəni 2 yaşından sonra başlamaq da olmaz. Birinci il tərbiyədə buraxılanın əvəzini ikinci il döyməklə kompensasiya etmək olmaz. 5-ci bölmədə isə uşaqlarda yaranacaq problemlər, tez-tez rast gəlinən xəstəliklər haqqında danışılır və bu xəstəliklərin ilkin simptomları təsvir olunur. Və əgər bu xəstəliklər yaranarsa, valideynlər ilkin tədbir olaraq nələr eləməlidir deyə bunlar haqqında da məlumat verilir. Eyni zamanda bu bölmədə evdə olması gərəkən tibbi ləvazimatların da siyasi verilib. Sonuncu bölmə isə beşiklərimiz heç vaxt körpəsiz, körpəniz isə laylasız qalmasın adlı bölmədə uşaqlara layla oxumağın əhəmiyyətindən danışılır. Deməli, kitabın 133-140-cı səhifələrində uşaqların boy, çəki, baş ölçüsü və döş qəfəsinin ölçüsünü əks etdirən hər ay və yaşa uyğun standartlar öz əksini tapıb. Yəni, bu cədvəl vasitəsilə valideynlər öz uşaqlarının inkişafının normada gelib getmədiyini kitab vasitəsilə də yoxlaya bilərlər. Kitab haqqında bu qədər. Kitabı oxuyub bəyənəcəyinizə və faydalanacağınızı əminəm və bu kitab bütün ailələrin və valideynlərin stolüstü kitabı olmağa layiq bir kitabdır. Bəyəndinizsə paylaşa və başqalarının da faydalanmasına yardımcı ola bilərsiniz. Kitabı əldə etmək istəyənlər kitab mağazalarına müraciət edə bilərlər və eyni zamanda da müəllifin özü ilə əlaqə saxlaya bilərlər. Sen geçirin yokuya çekim keşir.